Herkese salam kızlar. Herkese salamlıyorum yeni vlogumda. Hoş gördük. Necəsiz? İnşallah ki, yaxşı olasınız. Mən də şükür Allah, yaxşıyam. Gedirəm birinci İran dükkanına. Oradan çəkiylə pingvin blok almaq istəyirəm. Onu alım. Onu alım, sonra gedəcəm. Araza keçəcəm. Oradan bir iki dənə şey qaynanmışım olmalıyam. Özümə kartof, soğan, ki toyuğu pişirmişəm, soyutma elədim. Səhər-səhər uşaqların otağında yığışdırdım. İndi isə yemək pişirməliyəm. Yemək pişirmək üçün də ki kartofum yoxdur. Yavaş-yavaş keçək. Hava da yaxşıdır. Səhər-səhər lap yaxşıdır. Biraz yağış yağır, havada biraz sərinliyi var. Elə paltarları sərdim, çıxdım evdən. Bunlar çox qəşəngdirlər. Bu neçədir? Ən böyüyü 13 modelli qəpik. Bu 11 qəpik, 11 manat. Bunlar çox qəşəngdir. Yağ qablar 7 manada. Bunun bir dənəsi 1.90-a qəşək deyə bilmək. Bir dənəsi əlimə tək-tək baha başa gəlir. Çox baha başa gəlir. Taxta qaşıqlar. Bu da indi yeşil. Qızlar, mən aldıqlarımı aldım. Gedirəm, dəngirim 1 manatlıq olan mağazinə. Bu arada da hər birinizi təbrik edirəm bayramınızı. Çərşənbəniz mübarək olsun. Düzdür, bu günləri mən elə bir şey pişirməyəcəm. Onsuz da nə həvəs var, nə bir şey. Çərşənbələrdə heç nə eləməyəcəm. Ancaq nə eləsəm bayramda. 1 manatlıq olan yerə keçək, qalxaq görə. Çəkə bilsəm, çəkərəm. Çəkə bilməsəm, görün, baxın, görün, o siz istədiniz. Kifti aparatına var burada. Oh, hazırda kızlar, ben hazırlayam. Kartof alım. Nəsə son zamanlar bu kartofa xoşum gəlir. Qızlar, gəldim evə, soğan götürdüm, yaxşı, bunları da elə güclə seçdim, kartof götürdüm. Sonra
Kızlar, demək nələr aldım onu sizə deyim. Vermişli makaron sarmışdı. Obadan 2 dənə uksus tapdım. Təzə gəlmişdi, cəmi 3 dənə qalmışdı. İkisini götürdüm mən. Sonra çıtraman götürdüm. İran dükkanından ancaq 1 dənə bu Birmada Pingvin Klok'dan aldım. Bir də aptekdən bunları götürdüm. Sitramondu. Bu nədir? Prisipka idi. Uşaq prisipkası. Spirt. Bir də perkiz. Uşaq prisipkası niyə görə götürdüm? Qızımın üzündə sivilcələr çıxır. Onları qurutmaq üçün perkizlə deməli bunu prisipkanı qarışdırıb hər axşam yatmamışdan qabaq üzünə çəkəcək birlikdə bir azdan hazırlayarıq. Mən də bunları yer bir eləyim. Oğlum gəlib dərsdən onun supunu verim. Supunu yesin. Ondan sonra yeməyimi hazırlayım. Yeməyimi çəkməyəcəm. Siz onu da bilirsiniz. Bunları menüda toyuq bozartmasıdır. Onu da deyim ki, qızlar, 1 manatlıq mağazinə girdim, axtardım. O tiftik yığanı aparatdan baxdım, gördüm. Yox idi o. Yəni hələ gözümə sataşmayıb, amma qab mağazinlərdə satılır. Mütləq onu bilirəm ki, Instagramda mənim qabağıma nə qədər çıxıb, yəni satışı var. Yəni Instagramda siz axtarış versəz, yəni qab-qacaq aləminə girsəz, orada JD olan səhifələri girsəz, görəcəksiniz ki, var. Yeməyimi bişirdim, qəşəng bozartmanı hazırladım da onu sizə çəkmədim qızlar. Gəldim sizinlə birlikdə bu uşaq üçün sivilcələrə qarşı maska hazırlayın. Burada dediyim kimi perikisti, 3%-lıq perikisti. Burada da ki, adi, sadə, ən ucuz olanlardan prisipkadır. Bahalı olmalı heç bir fərqi yoxdur. Adi prisipkadan aldım, bunda da rəqəm qiymətdə burada 1 manat 20 qəpiyə almışam. Aptekdən aldım, indi isə gəlin sizinlə hazırlayaq maskamızı. Burada demək biraz bura tökəcəm. Mən də nəyəcəm? Bu prisipkanı tökəcəm bu perikisin içərisinə. Hamısını əlavə eləməyəcəm. Biraz oldu bəsdir. İstədim tökülməsin, töküldü yenə də. Artıq mənim maskam hazırdır. Bugündən inşallah bunu sürtər, uşaq sürtər. Necə oldu bir həftə sizə deyəcəm. Bunu, burasını kəsim. Bəs sizə belə deyəkdir. Belə göstərim. Görsünüz, sulu. Belə ah kimi oldu.
Bunu hər gün, axşam yatmamışdan qabaq üzə çəkmək lazımdır. Hər gün, axşam yatmamışdan qabaq üzə sürtəcək. İnşallah ki, silicələr quruyar. Çünki adi vaxt elə belə presipka perikis sürtürdü həmin silicələrə. Yaxşı qurudurdu. İndi mənə gəlir ki, bu presipka ilə lap tez qurudacaq. Çünki bilirsiniz ki, presipkalar biraz qurutmağa meyillidirlər. Elə ki, ikisi birində lap yaxşı təsirini göstərəcək. Çərşənbəsi mübarək olsun. Əsas can sağlığı arzulayıram. Can sağlığı olursa həyatınızda hər şey olacaq. Qalan şeylər hamısı boş şeydir. Əsas can sağlığıdır, can sağlığı. Bir daha hər birinizi ürəkdən təbrik edirəm. O çərşənbəniz mübarək. Maşallah, nə yaxşıləndirdilər. Keçən orada şey da yandırıblar. Hə? Orada da yandırıblar. Keçən şeydi axı. Bilirəm, ondan qabaqki illərdə yandırmırdılar. Nə keçən idi yandırıblar. Keçən yiyər. Az qalıb, qızlar. Bağa gedəndə keçən çay dəmləyəcəm sizin üçün orada. Çay dəmləyəcəm, sonra mangalda yeməklər pişirəcəm. Mangalda yeməyin öz başqa bir ləzzəti var. Gün boyu hava sərin olur, axşam gələndə külək dayanır. Bəba, xoşlayıram mən belə havanı. Akonda deyən o fokusirovası elə bilmir. Yox, heç nə olmaz. İnşallah, Allah kim ki evlat həsrətindədir, tezliklə ana olmağı nəsib eləsin. Allah ürəyinizdə nə ki arzular var, hamısı çin olsun. Heç bir ürəyinizdə heç bir arzu ürəyinizdə qalmasın. Təbrik edirəm bir daha. Sizinlə tonqala baxdıq, gəldim, keçdim otağa. İstəyirəm sizinlə sağollaşam. Bünləri çox elə də biş-düş eləmədim. Bünləri özümə vıxadını elədim, nə çörək pişirdim, nə biş-düş elədim. Bünləri bütün günü həm çörək, həm böyrək elədim. Biraz yorulmuşdum. Hər gün eləmək olmur, adam yorulur, adam bezir. Sabahları istəyirəm, planlarımda var, istəyirəm pəncərləri silim. Əvvəlcə istəyirəm, orada paltalarım var, ütülənsə paltalarıma. Bəlkə sabahlar paltaları ütüləyərəm. Vaxtım olsa, sabah çünki çörək də eləyəcəm. Vaxtım olsa pəncərləri silərəm. Əgər olmasa, bir gün pəncərləri silib pərdələr yuyaram. Sabahlar inşallah planlarım bunlardır. Yəqin ki, sabahları elə onu eləyərəm. Burada istəyirəm sizinlə sağollaşım qızlar. Ümid edirəm videonu bəyəndiniz. Bir daha hər birinizi təbrik edirəm. Sağ olun, sağla qalın, özünüzə yaxşı baxın. Hələlik!